Öz xidməti vəzifələrini yerinə yetirən azərbaycanlı media işçilərinin erməni silahlılarının bastırdığı minanın qurbanı olmasına millət vəkillərindən reaksiya gəlib. Onlar bu hadisəni dəhşətli cinayət və ermənilərin növbəti terror aktı adlandırıblar. Deputatlar baş verənlərə beynəlxalq ictimaiyyətdən reaksiya tələb edirlər. 30 il davam edən münaqişə dövründə olduğu kimi bugün də ermənilər sivil vətəndaşlarımıza qarşı terror və cinayət əməlləri törətməkdə davam edirlər. Bunlar yol verilməzdir. Hər şeydən öncə beynəlxalq hüquq təşkilatları, jurnalistlərin peşə fəaliyyətindən bağlı onların hüquqlarını qorumalı olan ayrı-ayrı vətəndaş cəmiyyəti institutları baş vermiş hadisəni ciddi şəkildə qınamalı, Ermənistanı qlobal ictimai rəyin qınaq obyektinə çevirməlidirlər. Eyni zamanda Ermənistan ən qısa müddətdə üçtərəfli razılaşmaya əsasən üzərinə götürdüyü öhdəçiliyi yerinə yetirməli, minaların xəritəsini Azərbaycan tərəfinə təqdim etməlidir. Şübhəsiz ki, cinayəti törədənlər mütləq və mütləq cəzalandırılmalıdırlar. Artıq bu proses başlayıbdır. Azərbaycana qarşı müxtəlif vaxtlarda cinayət əməlləri törətmiş ermənilər bugün Azərbaycanın hüquq mühafizə orqanları qarşısında cavab verməkdədirlər. Əminik ki, Azərbaycan jurnalistlərin ölümünə səbəb olan bu əməllərin törədənlər də mütləq bir gün Azərbaycan hüquq mühafizə orqanları qarşısında cavab verəcəklər. Dünyada insan haqlarından bəhs edən, dəm vuran beynəlxalq qurumlar bir daha görməlidirlər ki, ermənilərin xəritələri verməməsi, hətta jurnalistlərin öz peşə fəaliyyətini həyata keçirməsinə mane olan əsas amillərdən biridir. Yəni bütün dünya, eyni zamanda ATƏT-in Minskun təmsilçiləri, digərləri başa düşməlidir ki, nə qədər ki minalardan təmizlənməyən ərazilər var, dünyada bu proseslər davam edəcəkdir və bu adi vətəndaşların haqları tapdalanacaqdır. Öz peşə fəaliyyətini həyata keçirən jurnalistlərə qarşı atılan ən ciddi addımlardan biri olacaqdır. Buna görə də mən bütün beynəlxalq təşkilatları, eyni zamanda ATƏT-in Minskun təmsilçilərini, sülh məramlı qüvvələri, Rusiyanı, digər dövlətləri, Birləşmiş Millətlər Təşkilatının müvafiq qurumlarını ermənilərə təsir mexanizmini, təzyiq mexanizmini artırmasını tələb edirəm və düşünürəm. Əks halda belə hallar həddən artıq çox olacaq, sivil vətəndaşlarımızın həlak olması həddən artıq artacaqdır. Bunun qarşısı alınmalıdır. Bir mənalı şəkildə ermənilərə xəritələrlə bağlı ən ciddi şəkildə, ən yüksək səviyyədə təsir edilməlidir. Bu, Ermənistanın Azərbaycana qarşı yaratmaq istədiyi problemlər içində növbəti düşünülmüş məqsəd yönlü addımlardan biri sayılmalıdır və belə bir vəziyyətdə Azərbaycan bunun qarşılığını bütün platformalarda verməyə çalışmalıdır. Birinci növbədə diplomatik platformada, ikinci informasiya məkanında bunun bir terror olduğu, bu terrorun məqsəd yönlü şəkildə həyata keçirdiyi, ermənilərin sülhə hazır olmadığını göstərmə baxımından və ən başlıca da hərbi sferada da bunun cavabı verilməlidir. Ermənilər bilməlidirlər ki, hər ölən Azərbaycanlıya görə mütləq onlar canları ilə bunun bədəlini ödəyəcəklər. Çünki biz müharibədə qalib gəlmiş bir xalqıq, kifayət qədər ermənilərə güzəşdi yanaşmalar ortaya qoyduq. Müəyyən dərəcədə sərhəd məsələlərində tədricən problemlərin həll olunmasına çalışırıq. Zəngəzur koridorunun açılması məsələsində də yenə də tədricən problemin həllinə çalışırıq. Amma bunun müqabilində onlar nə minalanmış sahələrin xəritələrini verirlər, nə də bununla bağlı hər hansı bir təəssüf keçirdiklərini ifadə etmirlər. Əslində bu hadisədən sonra Ermənistan dairələri də bununla bağlı açıqlama verməli idilər və özlərinin də bu məsələdə niyyətlərini ortaya qoymalıdırlar. Əgər belə bir açıqlama verilməyibsə, onlar demək bu məsələdə Azərbaycanın müəyyən dərəcədə əsəbləri ilə oynayırlar və biz də buna cavab verməliyik. Ümid edirəm ki, Azərbaycan tərəfi bu məsələdə daha sərt mövqe nümayiş etdirəcək və biz bu addımları sistemli şəkildə daha sakit bir formada, soyuqqanlı formada etməliyik. Amma biz bugündən artıq Ermənistanın özü üçün ciddi problemlər yaratmağı düşünməliyik. Çünki onlar hər müharibədən sonra bizə problemlər yaratma cəsarətini özlərində daşıyırlarsa, onlar bunun bədəlinin ağır ödənəcəyini 44 günlük savaşda olduğu kimi indi də bilməlidirlər. Xatırladaq ki, iyunun 4-ü saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ilzam olunmuş media əməkdaşlarının da olduğu KAMAZ markalı avtomobilin rayonun susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində 3 nəfər, Azərbaycan televiziyasının operatoru Siraj Abışov, Azərtac xəbər agentliyinin əməkdaşı Məhərrəm İbrahimov və Kəlbəcər rayon icra hakimiyyəti başçısının susuzluq kənd inzibati ərazi dairəsi üzrə
nümayəndəsinin müavini Arif Əliyev həlak olub. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqla xəstəxanaya yerləşdiriliblər. Hadisədən sonra Siraj Abışov və Məhərrəm İbrahimova şəhid statusu verilib.